Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala khatamil ma'sumin ve eşrefil murselin ve ala alihi ve ashabil gurrel meyamin ve ashabihi gurrel meyamin ve men seleke meslekehum ve ihteda bihedihim ila yevmiddin. Amma ba'd, mühterem Müslümanlar, İlk önce sizi salamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Amma sonra zelzeleler mevzusunda olan derslerimizi devam ettiririk. Ve bugünkü dersimiz Allah'ın izniyle inşallah Kur'an-ı Kerim'de zelzeleler barede olacaktır. Ümumən Kur'an-ı Kerim'de bəhs edilən zelzeleler İki qisimdir. Bunlar birincisi dünyada baş veren zelzeleler ve ikincisi de ahirette baş veren zelzeleler. Ama dünyada baş veren zelzeleler barada uca Allah bəhs edərkən bunların uca yani bu hadiselerin uca Allah'ın ayelerinden olan bir ayet olarak vəsf edir ve hemçinin ağıl sahipleri için bu hadiselerin baş vermesinde bir ibret, bir hikmet olduğunu çeşitli ayelerde beyan edir. Bu sebepten ağıl sahipleri zelzeleler baş verdiği zaman günahlardan çekinmeli, günahları tərk etməli, haramlardan çekinmeli ve Allah'a iltica etməli, Allah'a yönelmeli, dua etməli, zikir etməli ve çeşitli ibadetleri icra etməlidir ki, o zəlzələ, yani o Allah'ın o ayəsindən ibret, nəsihət götürmüş olsun. Amma uca Allah dünyada baş veren zelzeleler barədə bəhs edərkən ayələrdə qeyd etmişdir ki, demişdir ki, İnna fi xalqis semavat vel ardı və ixtilafil leyli və nəhər ilə ayətin li ulil əlbəb. Uca Allah demişdir ki, şübhəsiz ki, semaların və yerin xalq edilməsində və gecənin və gündüzün bir-birini dəyişməsində əvəz etməsində ağıl sahibləri üçün uca Allah'ın ayələri vardır. Yəni uca Allah'ın dəlilləri vardır. Ali İmran surəsi 190-cı ayə. Başqa bir ayədə isə uca Allah buyurmuşdur ki: "Qul inzuru mədə fis-səmavəti vəl-ard." Uca Allah demişdir ki, de ki onlara, görün göylərdə və yerdə nələr var. Yunus surəsi 101-ci ayə, yəni bu ayədə, yəni görün göylərdə və yerdə nə var, yəni nələr baş verir, hansı hadisələr baş verir və o hadisələrdən ibrət götürün. Başqa bir ayədə isə uca Allah demişdir ki, أَفَلَمْ يَسِيرُ فِي الْأَرْضِ فَتَكُونَ لَكُمْ قُلُوبٌ يَعْقِلُونَ بِهَا اَوْ آزَانٌ يَسْمَعُونَ بِهَا Uca Allah demişdir ki, məgər onlar yer üzündə dolaşıb, gəzib dolaşmırlarmı ki, zalimlərin aqibətini qəlbi ilə düşünüb, qulaqları ilə işitsinlər. Əl-Həcc surəsi 46-cı ayə. Başqa bir ayələrdə isə uca Allah yer səmalarda və yerdə baş verənlərin möminlər üçün bir ayə, Allahın ayəsi, yəni dəlili olmasını bəyan edərək demişdir ki, İnnə fissəməvəti vəl-ardı ilə ayətin lil-müminin
Ve fi halqikum ve ma yabussu min dabbetin ayetun li kavmin yuqinun. Ve ihtilafil leyli ven nehara ve ma enzelallahu mines semai min rizqin fe ehya bihil arda ba'da mevtiha ve tasrifir riyahi ayetun li kavmin yaqilun. Uca Allah demiştir ki, hakikaten göylerde ve yerde müminler için deliller vardır. Sizin yaratılışınızda ve Allah'ın yeryüzüne yaydığı canlılarda qəti iman getirmiş insanlar için neçə-neçə deliller vardır. Gece ve gündüzün bir-birini əvəz etmesinde Allah'ın göydən yağmur indirip onun vasitesiyle yeri ölümünden sonra diriltmesinde ve küləkləri istediği semtə yönetmesinde düşünceli insanlar için de deliller vardır. Görüldüğü kimi bu barədə dəlillər Quran-ı Kerimdə olduqca çoxdur. Hamısını qeyd etmək imkan xaricindədir. Biz yalnız bu dəlillərdən bəzilərini, bir neçəsini qeyd etməklə kifayətlənirik inşallah. Amma ahirətdə olan zəlzələlərə gəlincə bəllidir ki, Quran-ı Kerimdə, yəni bu barədə, ümumiyyətlə zəlzələlər barədə, yəni ahirətdə olan zəlzələ barədə, yəni qiyamətin zəlzələsi barədə ayrıca bir surə vardır və həmin surə də məhz zəlzələ surəsi adlanır ki, həmin surədə, yəni bütün surə demək olar ki, həmin o ahirətdəki zəlzələnin və o hadisə ətrafında baş verən hadisələri vəsf edir və uca Allah demişdir ki, İzə zülzilətil ardu zilzələhə və əxrəcətil ardu əthqaləhə və qaləl insanu mələhə yəvmə idin tuhəddisu əxbərəhə bi ənə rabbəkə əvhələhə يَوْمَ اِذٍ يَسْتُرُ النَّاسُ اَشْتَاتًا لِيُرَوْ اَعْمَالَكُمْ فَمَنْ يَعْمَلْ مِثْقَالَ ذَرَّةٍ خَيْرًا يَرَهْ وَمَنْ يَعْمَلْ مِثْقَالَ ذَرَّةٍ شَرًّا يَرَهْ. Uca Allah demiştir ki, yer titreyip lerzeye geleceği zaman yer öz yükünü bayra atacağı ve insan ona ne olup diyeceği zaman həmin gün yer öz əhvalatlarını danışacaqdır. Çünki Rəbbin ona vəhiy edəcəkdir. O gün insanlar əməllərinin onlara göstərilməsi üçün dəstə-dəstə gələcəklər. Zərrə qədər yaxşılıq edən əvəzini alacaqdır. Zərrə qədər pislik edən də əvəzini alacaqdır. Görüldüyü kimi bu surə ümumən qiyamətdə baş verən zəlzələni vəsf edir və o hadisə ətrafında həm yerin, yəni öz ağırlıqlarını çıxartmasını, həmçinin insanların halına, yəni başına gələcək hadisələr vəsf olunur, həmçinin o gün insanların dəstə-dəstə Allahın huzuruna gəlib onlara əməllərinin dartılacağı və xeyir edənlərin bunun əvəzində qarşılığını alacaqlarını və həmçinin şər edənlərin də, şər sahiblərinin də bunun əvəzində qarşılığını alacağını bəyan edir. Həmçinin başqa bir ayədə Uca Allah qiyamətin zəlzələsini vəsf edərkən demişdir ki, Yə əyyuhən nəsu taqu rabbakum innə zəlzələtə səati şeyun azim yəvmə tərəvnəhə təzhəlu kullu murdiyyətin əmmə ərdəət və tədəu kullu zəti həmlin həmləhə və tərən nəsə sukara və məhum bi sukara və ləkinnə əzəballahi şədid. Uca Allah demişdir ki, ey insanlar, Rəbbinizdən qorxun, həqiqətən o saatın zəlzələsi müthiş bir şey olacaqdır. Onu görəcəyiniz gün
her bir emzikli körpesi olan kadın emizdirdiğini unutacak, her bir hamile kadın bətnindəkini salacaqdır. İnsanları sərxoş görəcəksən, halbuki onlar sərxoş olmayacaqlar. Allah'ın əzabı hədsiz şiddətlidir. Əl-Həcc surəsi 1-ci, 2-ci ayələr. Bəllidir ki, Qur'an-ı Kerimdə olan ahirətdəki zəlzələlər barədə Uca Allah çeşidli istilahlar veya kelimeler istifade etmiştir. Bu kelimeler məsələn, Əz-Zəlzələtu, Zəlzələtul-Ard, Ər-Rəcfə, Ər-Racifə, Ər-Radifə, Əs-Seyhə, Əl-Xəsfü, Əs-Sədu adlanır. Bu cür kelimeler, yəni çeşidli, fərqli-fərqli, tələffüz edilən, lakin mənaları bir-biri mənaları eyni olan və ya bir-birinə yaxın olan kəlmələrdən istifadə edilmişdir. Bu kəlmələrdən birincisi barədə, birinci və ikincisi barədə ki, hansı ki, Əz-Zəlzələ və Zəlzələtul-Ard kəlməsi ki, biz yuxarıda qeyd etdik, həm Zəlzələ surəsində olan ayələrdə, həmsinin Həcc surəsində qeyd olunan ayədə bu barədə danışılır və bu barədə bəyan olunur. Amma başqa kəlmələr barədə, məsələn, hansı ki biz hələ qeyd etməmişik bu barədə, bu kəlmələrdən biri Ər-Rəcfə kəlməsidir ki, Uca Allah demişdir ki, يَوْمَ تَرْجُفُ الْأَرْضُ وَالْجِبَالُ وَكَانَتِ الْجِبَالُ كَثِيبًا مَهِيلًا Uca Allah demişdir ki, o gün yer və dağlar titrəyəcək, dağlar səpələnən qum təpəsinə dönəcəkdir. Başqa bir ayədə isə Uca Allah demişdir ki, يَوْمَ تَرْجُفُ الرَّاجِفَ تَتْبَوْهَا الرَّادِفَ Uca Allah demişdir ki, o gün lərzəyə gələn lərzəyə gələcəkdir, onun ardınca təkrar olaraq yenə lərzəyə gələcəkdir. Ən-Nəziyyat surəsi 5-ci, 6-cı ayə və bu ayədəki lərzəyə gəlməklərdən də murad məhz ahirətin zəlzələsi qəst olunur. Həmçinin Əl-Xasif mənası, yəni kəlməsi barədə Uca Allah demişdir ki, Əfə əminəl-ləzinə məkəru-səyyəti ən yaxsifəllahu bihimul-arda əvə yətiyəkumul-əzəbu min heysulə yəşurun. Uca Allah demişdir ki, alçaq hilələrə əl atanlar Allahın onları yerə batırmayacağına və yaxud gözləmədikləri bir yerdən əzabın onlara gəlməyəcəyinə əmindirlərmi? Ən-Nəhl surəsi 45-ci ayə. Həmçinin Əs-Sədu kəlməsinə dəlil olaraq Uca Allah demişdir ki, Vəl-Ardı Zəti Sədəi And olsun növbənöv bitkilərlə yarılan yerə. Ət-Tariq surəsi 12-ci ayədə, yəni Uca Allah burada qəsd həmçinin, yəni ahirətdə baş verən ahirətin zəlzələsidir ki, bununla, yəni bu çeşidli kəlmələr ilə Uca Allah bu hadisəni, yəni ahirətin zəlzələsini vəsf etmişdir. Və şək yoxdur ki, o günün halından qorunmaq üçün, o günün əzabından qorunmaq üçün bugün hər bir kəs şübhəsiz ki, əməllərinə fikir verməli və günahlardan, haramlardan, asiliklərdən çəkinməli və Rəbbinə itaət etməli, Rəbbini zikr etməli və
namaz kılmalıdır ki sabah, yani o gün, qiyamət günü geldiği zaman nəfəslərin daraldığı, gözlərin bərəldiyi, dodaqların çatladığı bir gündə insanlar Allah'ın rəhmətinə qovuşa bilsinlər. Bu dərsimizdə müxtəsər olaraq, yəni Qur'an-ı Kerimdə qeyd olunan zəlzələ həm dünya, həm də ahirətdə baş verəcək zəlzələlər barədə olan ayələri qeyd etdi və sonda uca Rəbbimiz Allaha həmd-i səna edirəm və Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhl-i beytinə, bütün sahabələrinə və qiyamətə qədər gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu.